Salam, İngilis dil dərsinə xoş gəlmisiniz. Bu dərsimizdə biz must modal feili ilə tanış olacağıq. Modal verb must. Must modal feilinin işləndiyi cümlələrə baxaq. We must keep silent at the library. Biz kitabxanada sakitliyə riayət etməliyik. We must be careful with books. Biz kitablarla ehtiyatlı davranmalıyıq. You must watch both sides when you cross the road. Yolu keçərkən hər iki tərəfə baxmalısan. He must wash his hands before dinner. O nahardan əvvəl əllərini yumalıdır. Nümunələrimizdən aydındır ki, must modal feili malı məli kimi tərcümə olunur. Must modal feili vaciblik, zərurət bildirir. I must, you must, he must, she must, it must, we must, they must. Sxemdən göründüyü kimi, şəxslər üzrə işlədildikdə heç bir dəyişiklik edilmir. Must modal feili to hissəciksiz feil ilə işlədilir. Must modal feilinin inkar forması, must modal feilindən sonra not inkar hissəciyinin artırılması ilə düzəlir. Must not birləşməsinin qısaldılması mustn't şəklindədir. We mustn't mark the books at the library. Kitabxanada kitabları işarələməməliyik. They mustn't hurry while crossing the road. Yolu keçərkən onlar tələsməməlidir. Must modal feilinin sual forması sadəcə must modal feilinin mübtədadan əvvələ keçirilməsi ilə düzəlir. You must wash your hands before dinner. Nahardan əvvəl əllərini yumalısan. Must you wash your hands before dinner? Nahardan əvvəl əllərini yumalısan. Must modal feili ilə düzələn sualların qısa cavablarını nəzərdən keçirək. Əgər biz bəli demək istəyiriksə, yes, mübtədaya uyğun şəxs əvəzlikləri I, you, he, she, it, we, they, must istifadə edirik. Əgər xeyr demək istəyiriksə, no, mübtədaya uyğun şəxs əvəzlikləri I, you, he, she, it, we, they, mustn't istifadə edirik. Must you wash your hands before dinner? Nahardan əvvəl əllərini yumalısan? Yes, I must. Bəli. Must you make a noise at the library? Kitabxanada səs-küy salmalısan? No, you mustn't. Xeyr. Should and must. Should və must modal feilləri malı məli kimi tərcümə olunduqlarından bəzən onları bir-birindən fərqləndirməkdə çətinlik çəkirik. Should modal feili sadəcə məsləhət bildirir. Məsləhət görülən hərəkəti edə də bilərik, etməyə də. Yəni, bizdən asılıdır. Lakin must qəti məsləhət bildirir. Yəni, must modal feili ilə məsləhət edilən hərəkəti mütləq etməliyik. Gəlin nümunəmizə baxaq. We want to travel to Paris. Before we go, we decided to get information about this city. Biz Parisə səyahət etmək istəyirik. Getməmişdən əvvəl bu şəhər haqqında məlumat almağı qərar aldıq. You should go by plane. It is comfortable. Təyyarə ilə getməlisiniz. Rahatdır. You should buy presents for your friends. Dostlarınız üçün hədiyyə almalısınız. You shouldn't spend much money on clothes. Geyimə çoxlu pul xərcləməməlisiniz. Nümunələrdən göründüyü kimi, məsləhət görülən işləri edə də bilərik, etməyə də. Yəni, bizdən asılıdır. You must take your passports. Pasportları götürməlisiniz. You must book the hotel room
In advance. Əvvəlcədən otel otağı sifariş verməlisiniz. You mustn't smoke on the plane. Təyyarədə siqaret çəkməməlisiniz. Nümunələrdən göründüyü kimi, must modal feili ilə məsləhət edilən hərəkətlər mütləq edilməlidir. İndi isə dərsimizi yekunlaşdıraq. Bu dərsimizdə biz bildik ki, must modal feili malum əli kimi tərcümə olunur. Must modal feili vaciblik, zərurət bildirir. Must modal feilinin inkar forması, must modal feilindən sonra not inkar hissəciyinin artırılması ilə düzəlir. Must modal feilinin sual forması, sadəcə must modal feilinin mübtədadan əvvələ keçirilməsi ilə düzəlir. Must modal feili ilə düzələn qısa cavabları düzəldərkən, bəli demək istəyiriksə, yes, mübtədaya uyğun şəxs əvəzlikləri, I, you, he, she, it, we, they, must istifadə edirik. Əgər xeyir demək istəyiriksə, no, mübtədaya uyğun şəxs əvəzlikləri, I, you, he, she, it, we, they, mustn't istifadə edirik. Should və must modal feilləri arasında fərq. Should modal feili sadəcə məsləhət bildirir. Məsləhət görülən hərəkəti edə də bilərik, etməyə də. Yəni, bizdən asılıdır. You should go by plane. It is comfortable. Təyyarə ilə getməlisiniz. Rahatdır. Must qəti məsləhət bildirir. Yəni, must modal feili ilə məsləhət edilən hərəkəti mütləq etməliyik. You mustn't smoke on the plane. Təyyarədə siqaret çəkməməlisiniz. Beləliklə, dərsimiz sona çatır. Gələn görüşlərə dək.